yenə də milletvekilimiz dərman məsələsində toxunubdur və mən olduğu kimi həmin statı oxumaq istəyirəm. Deyir, əgər insarçılığa son qoyularsa, rəqabət gücləndirilərsə, bu sahədə azad rəqabət mühiti yaradılarsa, bütün bunlar dərmanların həm qiymətinə, həm də keyfiyyətinə öz təsirini göstərmiş olacaq. Bunun qarşısını, necə deyərlər, almaq mümkündürmü? Yəni, monopoliyanı kim yaradır bu ölkədə? Təşəkkür edirəm, Məlahat xanım. Həqiqətən, millətvəkili Gənələ xanımın təkcə bu sonuncu qaldırdığı məsələ deyil, bir çox məsələlərlə bağlı. Mən deyərdim ki, Azərbaycanda çox az sayda olan bir millətvəkilinin öz vəzifə səlahiyyətlərindən irəli gələn, ölkənin aparıcı problemlərini, xalqın gündəlik həyatında daha çox vacib olan məsələlərə diqqət ayırması baxımından təqdir olunması haldır. Siz diqqət edirsinizsə, Gənələ xanım iki məsələni bir problem içərisində qabardır. Qiymətlərin bahalanmasına və dərmanların tərkibi ilə bağlı. Təəssüflər olsun ki, Azərbaycana gətirilən dərmanlar analoji başqa ölkələrə göndərilən dərmanların keyfiyyətindən kifayət qədər fərqlənir. Hətta xüsusilə də Almaniya istehsalçısı olan bəzi dərman firmaları açıqca bunu bir neçə il bundan əvvəlcədən bildirmişlər ki, Azərbaycan üçün gəlib dərman aparan şirkətlər dərmanın bir başa funksiyası olacaq. Əgər ağır kəsicidirsə, hansısa bir belə deyək, görmənin gücləndirilməsi üçünsə, başqa bir orqanın sağalması üçün vacib olan maddələrin məhz həmən maddələrin, dərmanın tərkibindən ya azaldılması və ya elə orada fragmentlər var ki, onların tamamilə çıxarılması ilə bağlı. Maddələrin çıxarılması. Bəli, maddələrin çıxarılması məsələsini ki, yetər ki, dərmanın alış qiymətində kifayət qədər ucuzluq yaransın. Bu qədər dərmanın tərkibində dəyişiklik etdikdən sonra həmin dərman özünün orijinalı ilə müqayisədə Azərbaycan bazarına çox təsirlər olsun ki, yenə də qat-qat baha bir vəziyyətdə gəlir çıxır. Son dövrlər Azərbaycana bilirik ki, daha çox Türkiyəyə gedib gələn insanların Türkiyədən ucuz dərmanlar gətirilməsinə qarşı, hətta bundan bağlı başqa bir dəyərli millətvəkilimiz Vahid Əhmədov da problemi dəfələrlə bəli qaldırıb ki, hətta mən özüm üçün lazım olan dərmanı, öz şəxsi istifadəm üçün dərmanı Türkiyədən gətirdirəm, buna da gömrük əl qoyur. Sizin də mövzuya giriş edərkən bildirdiyiniz kimi çox təəssüflər olsun ki, bugün Azərbaycanda sosial həyatın, dövlətdə həyatımızın bütün sahələrində monopoliya mövcuddur. Və bu monopoliya mövcud olması da istər-istəməz xidmətlərin keyfiyyətini aşağı salmana yanaşır. Həm də çox görünməyəcək dərəcədə başqa ölkələrlə müqayisədə bahalı bir məhsullar, xidmətlər təklif olunur. İstər turizm sektoruna tutsun, artıq bir aydan sonra demək olar ki, elə ölkəmizdə də, dünyada da turizmin sezonun başlanması elan olacaq. Amma nə fayda? Bugünlərim azərbaycanlı belə deyək, sadə və orta gəlirli vətəndaşlar böyük maraqla gözləyirlər ki, quru yollar açılacaqdır. Bunlar adlı Gürcüstandan həm ucuz ərzaq məhsulları gətirəcəklər özlərinin istehlakı məqsədinə, həm də orta təbəqə dediyimiz insanlar gedib Gürcüstanda az pulundan daha rahat formada bir istirahət edə biləcəklər. Bax, bütün bunların hamısı onu göstərir ki, və yer gəlmişkən mən bizim dəyərli millətvəkilindən həm xahiş edərdim, həm də bu problemin sona qədər həllində maraqlı bir şəxs olacağını qənaətindəyəm. Bax, o monopoliyanı yaradanlar kimlərdir? O monopoliyanın qarşısını necə almaq olar? Bu istiqamətdə bir millətvəkil olaraq öz səlahiyyətlərindən istifadə edərək problemin daha da təkcə ictimailəşməsi ilə deyil, həm də onun həlli ilə bağlı gərəkilən adımları atması çox yaxşı olardı, faydalı olardı. Çünki bugün Azərbaycanda bu kimi monopoliyaları ayrı-ayrı biznes strukturları yaradılmır, sadə vətəndaşlar yaratmır və bu işin arxasında bundan əvvəlki digər fəaliyyət sahələrindən də təhlili göstərir ki, iri ranglı dövlət məmurları dayanır. Məhz onların bilavasitə himayəçiliyi ilə, bilavasitə onların dəstəyi ilə ölkədə bax, bu kimi xoşagəlməz hallar baş verir. Həm xidmətlərdə və məhsullarda analoji, xarici ölkələrdə olan analoji markalarla müqayisədə keyfiyyətsizlik, qiymətlərdə isə dəfələrlə artıq bahalıq nümayiş olunur. Və Qəni xan bir məsələyə də toxunubdur, çox maraqlıdır. O məsələni biz dəfələrlə burada qeyd eləmişik, qazilərimiz məsələsinə.
Yəni onlar da bugün dərmanlar alarkən çox böyük problemlərlə rastlaşırlar, qarşılaşırlar. Və onun həm də bir, necə deyərlər, düsturu var imiş, onu biz çox adam bilməyə bilər. Amma ki, Qəhrə xanım sağ olsun açıbdır. Deyir ki, eyni zamanda hələ də əlillik təyinatı olmayan qazilərin dərman vasitələrini ala bilməməli. Bilmirlər. Yəni, həmin qazilərə bildirilir ki, müalicə almalısan, əllərində həkim resepti var, lakin əlillik təyinatları olmadığından, yaşat fondundan dəstək də ala bilmirlər. Ümumiyyətlə, bu təyinatlarla bağlı, əlillik təyinatları ilə bağlı o qədər ciddi problemdir ki, dəfələrlə burada təkcə qazilər deyil, ümumiyyətlə, digər əlil olan şəxslərdə müraciət edirlər ki, çox böyük bariyer yaradıblar, bürokratik əngəlliklər yaradıblar. Siz təsəvvür edin ki, birinci qrup əlilə bir də dəfələrlə yoxlamadan keçmək tapşırılır. Yəni, bu adamın qolu yerindən təzdən çıxmayacaq, ayağı yerindən təzdən çıxmayacaq. Nədə orada müəyyən güzəşlər var, imtiyazlar var dövlət tərəfindən, irəli sürülən və həmin o imtiyazlardan çox az adam istifadə eləsin deyə insanları belə gedər-gəlməzə yolluyurlar, gedər-gəlməzə göndərirlər ki, gedin məsələn filan yerdən filan arayışı gətirin, amma filan arayışı alanda da nə qədər problemlərlə üzləşir vətəndaş. Bütün bunları bizə gəlib danışırlar, şikayət edirlər. Ümumiyyətlə, bunun qarşısını almaq mümkündür mü? Məlif xanım, belə bir maraqlı deyim var, deyir, birinə deyirlər ki, get filan kəsin qulağını gətir, gedir başını kəsif gətirir. Yəni, təəssüflər olsun ki, Azərbaycanda dövlət başçısı tərəfindən müxtəlif sahələrə rəhbər edən şəxslərə, nazirlərə, komitə rəhbərlərinə rəhbərlik elədiyi sahələrdə şəffaflığın, qənaətçiliyin, nizam-nizamın gücləndirilməsi ilə bağlı verilmiş tapşırıqları bunlar. Bilavasitə vətəndaşa gəlib çıxacaq vəsaitin qarşının kəsilməsi ilə, göstərilən xidmətin göstərilməməsi ilə o sahədə sanki dövlət vəsaitinə qənaət edirmiş kimi bir görüntü yaratmağa başladılar və belə bir yaratma siyasətində əsasını da aparanlardan biri Əmək və Sosial Təminat Nazirliyidir ki, minlərlə yox, bəlkə də 10 minlərlə həm ümumi əlilliyi olan vətəndaşların, həm də sizin də qeyd elədiyiniz kimi Qarabağ müharibəsi iştirakçıları olan vətəndaşlarımızın pensiyalarının, yəni təqaüdlərinin qarşısının bağlanması ilə sanki bunların yenidən yoxlanılması adı altında nəinki ikinci, üçüncü qrup, hətta birinci qruplara qarşı belə xoşa gəlməz hallar oldu və bunun nəticəsi oldu ki, onlarla bizim qazi qardaşlarımız intihar etmək məcburiyyətində qaldı ki, biz belə xoşa gəlməz hadisələrlə şahid olduq. Təəssüflər olsun ki, bu siyasət hələ bu gün də davam edir. Mindən yuxarı, bəlkə də daha çoxdur bunların sayı, hələ də əlilliyin yenidən təyin olunması prosedurunda gözləyən vətəndaşlarımız var. Və sizin də qeyd elədiyiniz kimi, yeni yanaşmanın özü artıq dərəcə ilə müəyyənləşdirirlər əlilliyin təyin olunması ilə bağlı və dizdən aşağı, topuqdan yuxarı və müxtəlif formada elə bir formalar gətirirlər ki, sanki bu adamın əl barmaqları yoxdur, barmaq olmayan əllə digər əli olan, normal əli olan insanla eyni əmək fəaliyyətini yerinə yetirə bilərmiş kimi davranırlar. Bəli. Və nəticədə nə baş verir? Həmən o əlilliyi olan insan belə deyək, hər hansısa bir müəssisəyə işə getmək istəyəndə sahibkar artıq seçim edərkən də bu kriteriyalarına görə həmən əlilə üstünlük verməyəcəkdir. Yəni, bax, bütün bunları bilə-bilə, bütün bunları görə-görə təsvirlər olsun ki, bir il deyil, iki il deyil, bir neçə ildə artıq cəmiyyətdə də kifayət qədər rezonans doğuran bu problem bugünə qədər öz həllini tapmayıbdır və davam eləyir. Xüsusilə qaldı Qəhrə xanımın toxunduğu problemin o hissəsinə, bugün Azərbaycanda ən yaratmaz siyasi, daha doğrusu dövlət siyasətinin istiqamətlərindən biri ölkədə səhiyyə siyasətinə bağlıdır. Bugün Azərbaycanda 3 mərkəzi qurum Azərbaycanda səhiyyə siyasətini həyata keçirir. Səhiyyə Nazirliyi, Tibbi Sığorta Agentliyi və Təbib. Və bəzən bunların, necə deyirlər, bilərəkdən və ya bilmərəkdən eyni problemi bir-birinin üzərinə atması və yaxud eyni problemə biganə qalması nəticəsində Azərbaycan vətəndaşlarının taleyi yüklü. Yəni, insan üçün həyatda yaşamaqdan, sağlamlıqdan önəmli nə ola bilər? Bu kimi məsələlərdə bu üç qurumun, üçünün bir yerdə yaratma fəaliyyətinin nəticəsində bugün Azərbaycanda dəhşətli dərəcədə xəstəliklərə vətəndaşların yoluxması halları var.